Sen indi harda sanıyorsun? Qələbənin kroqundan düşürsən aşağı, köhnə nəqliyyat nazirliyinə çatmamış. Oradan 200 metr sonra sağa dön. Amma ehtiyatlı ola. Qarşıda radar var. Çatan kimi zəng elə. Nə var, nə o burası? Keyfin əhvalın, işin gücün. Məsləhətli neyin var içməyə? 50 qram vaksin ver de, mən vururum. Salam. Kofi var. Mənə bir daha kofi zəhmət olmasın. Salam qaqa. Bundan sonra buranın adını dəyişib pub yox, kafeyə qoyun. Qapının ağzındakiləri yenə küfdə elədim. Salam qaqız. Soğuk çayınız var. Zəhmət olmasın. Salam ala, bratavelnik, necəsən? Ya qaq fisiqda özümkü ilə. Yuppidi, yuppi. Salam əleyküm, brat, necəsən? Bir şey süz də içim. Bir dəqiqə. Salam. Mənə zəhmət olmasa kofi verin. Bunu biraz razmerimə uyğun qoyun da. Salam əleyküm, qaqaş. Necəsən? Yəqin ki, tanıdınız da məni. Heç nə istəmirəm. Bir dənə şey deyim, gedim. Mənim də Aksana Rəsulova. Çay soyuq, hava soyuq, münasibətlər də soyuq. Soyuqlamasam yaxşıdır. Sapno de kaye, na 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 na. Mən şirə istəyirəm, portakal şirəsi. Nə? Allah sən gəl et, veli söz verində danışarsan. Deyir mənə, mən deyirəm ağzımın danışığını bil alaya. Allah sən siz mənə fikir vermə. Yaxşı obyekti. Açılırsa da eləmirsiniz, aparıcı lazım olsa deyinəm. Özümə görə demirəm ha. Tanış aparıcılar var, ucuz və keyfiyyətsiz. Deyirəm ha, qabaq bir dənə künamız var idi da, Ögey ana. İndi hansı kanalı açırsan, Ögey ana, Ögey oğul, Ögey bibi, Ögey baba. Vaktın bırdırırsan sən, yoxsa bırdırmısan ucu? Ən mənfi xüsusiyyətim. Əslində onlar çoxdur, həmişəki kimi onları gizlədirəm. Bir qrimil kimi aktorlara deyə bilərəm ki, əvvəla qrima gələndə biraz özləri makyaj eləyib gəlməsinlər də, mən eləyəcəm onsu da. Bir də azar artisti eləsinlər. Belə qıqə nəsə sıxılana oxşuyursan, necə problemin varsa madenə, çəkinmə. Belə çəkinmək də bir şeydir öyrək, mən özüm bir əlindən 20 dəfə çəkinə bilirəm. Bu, şimdi sözü də deyirəm. Qısaca, təsadüfən nazi Nokia adaptörü yoxdur. Qonuru düzdü, qonuru düzdü. Həm aktorum, həm aparıcıyam, həm də rəssamım. Heç birində təhsilini almamışam. Əsas içdən gəlsin, qaqaş, içdən. Mənə əgər gəlir ki, mən çox göynən gedirəm. Ali təhsil aktor üçün lazımdır əslində, amma olmasa da olar. Niyə? Çünki geri fitri istedadlar var. Uşaqlıqda ən çox xoşladığım günü adin doğma idi. Tutdun da tema, evdə tək. Açıq səhnələr. Bugün çəkirik. Deseydiniz, hazırlıqlı gələrdim. Evdə yaxşı günü olsaydı, çəkilərdim. Məndə özdə belə istedad zad var ya, qaqa. Ha, burad, kinoya çəkilmək istəyirəm. Dostu, bizdə böyüklər üçün kino çəkmirlər də. İstəyirəm çəkim elə kinolar, çoxların rəyinə dağ olsun. Ay uzun saç, qara gözlü kuklalar. Çox deyərdim, istəmirəm, dağ olsun. Demək, muzikantlar bu tərəfdə, mən bu tərəfdən çıxıram. Keçirir rəsmi hissəyə, deyirəm, xanımlar və cənablar, xayiş eləyirik, ondan sonra da ki, dangadırın zapara baslı getdi. Necədir? Çox yaxşı. Demək olar ki, əla. Abbas Qulu bəyin nazı ilə çox oynayırsan, ha, Kərbəlayı. Yox, heç sizə bura söz alınmır. Qaqaş, mənim həyatım kinoda. Sovetskidə böyümüşəm belə Pritsovska ilə. Bayvik, bayvik. Əqədə, istəyirəm saçımı belə uzadığım, arxadan da vurum. Nə deyirsən? Vəbşi, kim mani edə biləri? Sağ ol, bura, sağ ol. Termometrin yoxdur üstündə. Gecədə birbirindən telefonda danışıram. Deyirəm, mən noxud. Qolum təpən boydadır, qoysam şültü yolaşsan. O gün zəng eləyib mənə cəvi. Deyirəm, hə, işdirəm, deyirəm. Ukraynski kuruqdan az nöftə necə gedim? Amma mən nə bilim necə gedim? Qoşub navigator bu, getdə, mən navigator zadam sənə üçün. Yaxşı, mən durum gedim. Yəqin maşını bir qutarıblar. Qaqa, bilsəydim bu Niva şəhərdə belə moddur, cəmaat onunla burada tirbaşlıq eləyir. Rayondan vurub gətirərdim bura. Dedəm onunla rayonda kartoşka soğan daşıyır. Çoxdan da autograf vermirdin. Bu nədir? Bir çaşqa kofinin qiyməti bu qədər olar. Gələn dəfə çay yox, başqa şey süsərsən mənə. Bir az da səmim olaraq, yaxşı? Tanımış olanda adam belə yükləyərlər. Bilən, bol. Mənim də Aksana Rəsulova tanımadınız.
Abra süz süz. Ne axırın canışınım geyirəm. Çatışmayan şey çoxdur aktyorların həyatında. Birinci pul. Bratavelnik, bir dənə sənin üçün maxinişka da. Ama qışda, yazda, yayda, payızda. Basabastı kino diyadırda. Ama bilet 70 manatdır, çalış özünü çatdır. Yaman artdı hürmətim milli kinoya. Ala çək, ataş ləzzətli çək, keyfiyyətli çək. Əgər kino çəkən birsən, get toyuvu çək. Ala çək, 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 toyuvu çək. Ala çək.